Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Trigintaseptum kanalında Cult of the Lamb oyununa baxırsınız. Bəli, bir keçən bölümdə dedim ki, ikinci bölüm olmayacaq, sonra birdən beynimə dang elədi ki, birinci bölümdən sonra onsuz da başa düşülmür ki, seri izlənilir ya yox. Ona görə məcbur ikinci bölümü çəkməliyəm ki, bilim, baxırsınız ya yox. Hər halda birdən baxılmayacaq, sadəcə kanalın adət ənənəsi var ki, ikinci bölümü çəkib paylaşmaq. Ona görə də sizin üçün bəzi funksiyaları da göstərmək istədim, biraz da oynamaq istədim sizin üçün. Hə, heç bir şey, belə. Bax, belə bir şey verdi bizə, fikir verin. Deməli, bunlar bura artırdıqca bunu, məndə yuxarıda şkalada olur, görürsünüz 11-13 falan. Və tema nədir? Burada məbədi açdıq. Məbəd lazım idi bizə. Məbəddən sonra kravatca da açmaq olur falan, feçməkən. Bu bir növ bir səviyyəmizi qaldırır, yuxarıda görürsünüz 11-13 falan. Sadəcə olaraq mən bilmirəm, bu məndə hər şeyimi gücləndirir. Yoxsa elə sadəcə bir növ... Nə deyirlər olan, müqəddəs ilham deyir, burada yazır onun adı. Müqəddəs ilham verir mənə ancaq, yoxsa... Qoy bir dən bunlar da artırsın, göstərəcəm sizə müqəddəs ilham nədir. Baxın, görsünüz, səviyyəm artdı və müqəddəs ilham verdi. Bunlardan birini seçə bilərəm. Bu fermadır, bu yatmaqdır. Bu həmişə qırılacaq deyir, unstable-dır, davamlı deyil. Dözümlü deyil. Bu nədir? Bu bizə lazımdır. Bu fermaçılıqdır. Bax, bunu götürürsünüz, belə açırsınız. İndi artıq ferma eləyə bilirik. Bu nədir? Ferma bundle. Yaxşı, okey. Advanced ferma. Daha çox fermaçılıq. Hə, indi 29 istəyir. Uy da, nə qədər şey istəyir bu. Nə tikə bilirəm burada? Temple, məbəd. Məbəd tikək də, sadəcə bir dənə resurs yığaq. Oradakı adam da fikir verir, resurs yığır. Görüm nə qədəm yığıb bu. Və görüm resurslar mənə. 4 dənə daş. Yaxşı. Bu belə. 5 dənə daş. Bəs eləyir. Məbəd. Məbədi harada tikək? Mən istəyərdim bura yaxın tikək. Amma buralar təmizlənməyib. Gəlin ağacı təm... Ya yox. Gəlin birinci buranı təm... Buraları zaten təmizləyim tez bazar. Bax burada tikək. Məncə burada tikmək daha yaxşı olar, məbədə yaxın. Da məbəd yığı ortadakı... ortadakın adı nədir? Nəsə, heykələ yaxın deyək. Heykəl deyək ona, özümüzü çox əziyyət salmayaq. Vəsiyo, qobidən buranı tez dikək. Bu kimdir qaçan? Ambudiyas. Ambudiyas. Ambudiyas gələnə qədər ücret dikdim, qutardım. Qəşək, məbədimiz var indi. Ha, yerin altından çıxdı. Ha, məbəd sən kultunun mərkəzidir. Seremonları orada nəsə eləyə bilərsən, güclü olmaq üçün və rituallar eləmək üçün. Aha, sənin işin inamı saxlamaqdır. Aşağı düşsə kultunun başına, başım, kultun ayağı qalxacaq, üsyan eləyəcək aşağı düşsə. Sənin sözlərini işitməyə hazırdır sənin followerlərin. Nəsə elə deyək, vəbşəm. Oh, nə qəşəy yerdə, külsə kimi bir şey. Nə var burada? Temple altar. Aha, deyir ki, adamlardan enerji çək, öz followerlərinə. Niyə? 1, 2, 3. Aha! Sən öz followerlərin sayınından gücləşirsən, tacın gücü qalxır. Aha, deyir followerlərindən sermonlar... Sermon nədir ağa? İlk dəfə dişdirəmir bu sözü. Sift elə bildim, balıqdır. Sonra balıq yadıma çıxdı ki, salmındır. Sermon nədir, gözə görürüm. Nəsə, seremoniyadır da elə bir növ. Ya nə? Sermon, xütbə. Vəz, xütbə, aaa, xütbə eləyirsən burada. Nədir xütbə bilmirəm. Xütbə elədikcə deyir, translate xütbə verdi, ona görə xütbə sözünü işlədəcəm. Deyir ki, heç nə, onların enerjisini çəkirsən və gücləndirirsən özünü. Aha, daha çox sadiq olan adam, followerlərin sənə daha çox sədaqət şeyi verəcək. Aha.
Aha, aha, başa düşdüm. O nə qəşəy şeydir bu. İndi buranı qaldıra bilirəm. Aha, həmişəlik yarım şey al. Yarım ürək. Yaxşı. Aç yarım ürək. Aha, burada nələr var? Aha, gələn dəfə də onları aça bilərəm. Vəsü, bitdi. Hamı şad, hamı xoşbəxt. Vəsü, hamı getdi. Gündə bir dəfə eləyə bilsən. Əz zor idin deyir, əsillidir. Sən gördüm niyə seçilmisən. Aha, deyir doktrinlər işə salmalısan. Aha, deyir ki, daş nəsə, deyir nəsə yığaraq doktrinlər elan eləməlisən. Okey, okey. 3-10 dənə sermon qazandın. Yaxşı, deyir daş tap. Qayıt köhnə dünyaya daş tap. Yaxşı. Yaxşı, gedək. Daş tapmalıyıq. Buranı nəzərdə tutur da yəqin ki. Buranı 4 dəfə keçməliyəm ki, oradakı sondakı qapı açılsın. Aha, bu dəvə yüzə balta. Sürətim azaldır, amma gücüm artır. Göründü, hiss elədim. Aha, bu nədə la? Sənin tapdığıma şad oldum, yaxşı xəbərlərim var. Deyir ki, gözləyən biri o bir tərəfdə varlıqda. Sənin gördüyün, sənin proqresindən şaddır, hoşum, ləzzət eləyirsən sən ona. Ona görə sağ tac qabiliyyəti verir. Nə qabiliyyəti? Hoppa, taca bax. Buynuzu adı çıxdı. Basılı saxla hədəfləmək üçün nəyi? Hoppa, bu nədir? Oha! Nə zor şeydir, buna bax. Tez-tez ata bilirəm, amma belə xotlanır. Nə zor da bu? Düşsək o işçə dənə. Sənin öldürdüyün düşmənlər indi fervor. Fervor, Allah, fervor nədir? Bu nə sözlərdir işləyirsiniz? Mənim lüğətim bu qədər mürəkkəb deyil axı. Mən gündə 3 dənə hello, my name is falan istifadə edirəm. Düşsək. Fervor. Fervor nədir, Allah? Coşqun, şövq. Şövq? Həvəs, kayf. Öldürdüyünə rəqiblərdən kayf tutasın. Həmən onları yığan kimi öz gücünü babşam artıra biləcəksən ondan da. Yaxşı. Bir növ bu şarikləri doldurmaq üçün bu yumru şariklərdən yığmalıyam. Aydındır. Yatduq. Aha. Bu nədir? Oha. Aha, dəydi. Aaa, quzu, qayıdırsan da axmaq kimi. Sənin yalanlarını eşdirəm, sənin qorxunu iyiləyirəm. Ola bilər. Və qırmızı papaq, qırmızı papaq, qırmızı tac yenidən qalxır. Amma görünəcə, nalayıq adam işlədir onu. Nalayıq da doğrusu varlıq, adam deyilik biz. Biz yox, yəni şey, quzu, qəhrəmanımız. Biz belə pis çıxır, adam deyilik biz. Aha! Bunlar nə qardılar? Canım qalmadı ya! Mən qılıncı öyrəkmişəm, qılınc sürətli idi. Və arada qaçmağı unuduram. Can doldu, şükür. Mən aradan gəldim. Buradan gəlmişdim, hə. Buradan gəldi. Aa, yuxarıda mini xəritə də var, nə zordur. Ah, vəsə, tarot, bunu axtarırım. Aha, gücü artırır. Sən vurduqca ekranda hər şeyə zərbə indirir. Bax, bu zordur, bax. Birinə vuranda hamıya zərbə verir, vurur. Yaxşı, silahın gücünü yenə yola verə bilərik. Ha, sol və sağ. Tərəfdə bir dənə otaq var. Ekranda bəzən çox şey olanda tuta bilmirəm temanı.
çox sürətli baş verir hər şey. Yəni mən vurduqca ekranda hər şey zərbələnir, bəs hiss eləmədim effekti çox. Getdi belə. Bu nədir la? Sən nəsən ha? Ha? Kart. Nə kartı? Xəritəni aç. Aha, öpürəm, xəritəni açdıq. Oh, deyəm, bura qayıt çıxışdı. Burada nəsə var, yuxarıda fikir ver. Getməmiş. Bura getmədi ki. Bura getdik. Bəs niyə bura sarı olmadı? Hər şey qırdıq axı. Sarı nə deməkdir, yaxşı. Ağ nə deməkdir? Ağ yəqin o deməkdir ki, heç ara keçid yoxdur, oradan topikdir yəni. Ya necə? Yaxşı, bunu götür görüm. Aha. Təqibçilərin iki qat həyat yaşayacaq. Zor, qəşəyinə zor kitabdır, o ləzzət edir. Sehir kitabıdır, elə bil. Oha. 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 Gəlin belə eləyək, bu mağaza nədir bilmirəm, burada bir dənə adam işarəsi var, bir də burada adam işarəsi var. Burada da yarı ürək işarəsi var, o nədir bilmirəm. Gəlin bura gedək, mağaza nədir ilk dəfə diyorum. Ah, hörümçək, hello. Aha, deyə bəlkə bunu saxlayım, acam. Ah, nə qədər edirlər, ona bax. Gəl bunu alaq, pul verdim, aldım bunu. Nədir? Yeah, xoşuna gəldi. Deyən, yenə var, yenə verdər. Gətir alım da o birisilərdə. Adamın evini zadı dağıtdı, mivarlığın. Nəsə, mən adam deyəndə bilin də bunları nəzərdə tuturam. Deyir, axmaq varlıqlar, amma xoşuma gəlir datları. Nəsə, birini aldıq, bəst biri. Mağaza oymuş. Deyir, buradan da bir dənəsini xilas eləyək. Aha. Salam amıqlar. Qurd acdı deyir. Neysə, aha. Qurdun içində qalacaq bugünkü naharı. Çünki mən təzə follower istəyirəm. Hep burada bunu meşləyəndə vaxt dayanmır. Dayansaydı babşə kıl olardı. Çünki hər... Aha, qutardı hər şey. Enerji. Ox, nə babat getdi, hə, güllə. Aha, bu da kirpidir, gə kirpini də aparaq. Davay, getdim. İki dənə followerimiz oldu, yeeh. Heç kanala follower artanda bu qədəm sevinmirəm. Buradan qayıtmaq olmur. Aaa, ancaq bir yol seçmək olur hər dəfə. Bu nədir bilmirəm, mənə maraqlı gəldi belə, amma ev yox. Gədək bir başa bosun yanına. Bu nədir ola? Still devotion, uğra. Uğradım, hə, devotion uğramaq olur burada. Aa, elə bil buna olan sədaqəti uğradım da bir növ, xal kimi. Qəşək, belə şey də var. Amma tikilir öz-özünə. Ay, sən uğraş. Aha, bu nədə la? Bu şey oxşuyur. Bunun adı nədə la? Quşdur, vabşam, qısaca. Nəysə, nəysə, bunlardan birini deyiri götür. Ortadakı xoşuma gəldi. Bəs bu? Bunları götürə bil... A, götürürəm, bunu da götürürəm. Üçünü də götürürəm. Qəşək. Bu daşda mən elə bil ki, doktrin yaza bilərəm. Doktrin odur ki, mənim izləyim, kultumdakı followerlərim, təqibçilərim nəyi eləməlidir, nəyi yox. Qaydalar yazıram, qopşam. Zakon qoyuram da, burad elə bil. Aha. Getdik. Doktrin... Vabşam, zakon qoyacaq qaydanda evə. Bir dənə yaxşı ki, can dolur, amma nətər dolur, harada dolur, bilmirəm. Hələ, haradansa dolur can hər dəfə, amma... Baş açamıram haradan. Gözdə orada nəsə var idi başqa, yox. Oradadır. Can demək hər dəfə dəyəndə çıxır. Başa düşdüm. Mən elə bildim,
Bəzən elə bildim bir dəyil mənə, amma sən demə dəymir, qaçıram prostərdəfə. Can da deyəsən ya sandıqlardan çıxır, çıxanda ya hardansa çıxır bu obşum. Aşağıda kart, tarot var. Bunlar vururam ki, bunlardan nəsə resurs çıxır arada, gördünüz, ot. Yaxşı, nə kart verirsən mənə? Aha. Hər dəfə canın yarıya düşəndə 2 dənə zərbə yiyəcək hamısı. Bir də ki daha çox can, daha çox can. Daha çox can. Daha çox can lazımdır. Yəni bizim 2 4 6 7 9 dənə zərbəyə dözümümüz var hal-hazırda. Burada nəsə oh, Valifar. Aha. Hopsdı bax. Aha. Amıxa bağı. Oha, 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 oha. Nə varmısan, hə? Bu. Oo, bununla mən xeyli döyüşəcəm ki burada. Canımı yarıladamıq birini. Yaxşı. Hələ mən bunu canlı indi yarımçıq aparım. Yaxşı. Ah, 4 dəfə amıq. Buna bax, canı yarıya düşən kimsə 4 dəfə. Gəbinlə qoymuşsa. Ox, nə dəydi? Ox, nə dəydi? Di öl elə. Di get. Ay ya Allah, nə qəşəkdə bu. Buna bax. Çevir də, vay, getdi. Sən bu gündən mənim təqibçimsən, amıq. Bu nədir? Bunlardan birini seçməliyəm. Bu nədir? Follower formu. Bu nədir ki? Yeni heyvan açdım. Ay ya Allah, dovşan açdım. Halbuki resurs götürə bilərdim. Mən neyinirəm dovşanları? Aha, daş parçası. Bu tərəfdə də çıxışdır. Gördünüz 2. Aa, indən sonra 2 dəfəndə keçsəm, pso. Gedib o yekə bossu deyə bilirəm. O tac yoxdur, taclı boss yekə. Öldürməli olduğum 4 dənə bossdan biri. Oh, gəldim bunun yanına. Salam mələk boss. Hə, çox zor. Qab, banka. Nəysə, banka deyəcəm də bu Vessel. Vessel şeydir, yəni bir növ gücümün bankası, gücümün qabı, qab. Çox zorsan, vabşom, quzu deyir ki, deyir səni ölümdən xilas eləməklə düzgün seçim eləmişəm. Mən sənin bütün hərəkətini izləyəcəm, məni məyus eləmə. Baş üstə rəis, getdik. Yandakı pişiklər zordur. Mən pişik xəstəsəm də bilirsiniz. Bir dənə keçiyə baxın. Görün nə şirin. Görün belə elə dünya aləm vecinə deyil. Kayfdadır bax. Baş xəbəri yoxdur nə baş verir dünyada. Oha. Aha, bu kimdir? Bunu almışdıq. Hə, mən xahiş edirəm. Şeylə. Julti, bunun adını kim qoyum, hə? Davay. Nurxan. Hər yeni İzləyici, hər yeni followerindən izləyicilərimin adlarını verəcəm buna. Gəlin Nurxanı balaca dövüşən seçək. Yönə şirindir. Prosta baba elə bu şəkildə. Rəngi nə olsun? Qara dövüşən olsun. Ya yox. Qara dövüşəndə da alnındakı işarə qəşək görünmür. Yəni belə olsun. Ancaq minus, bu nədir? Səviyyəsi qalxmağı çətindir. Bunu mən rekrut eləsəm, on inam, ölür, inamım düşür aşağı. Xəstələnsəm, on konkret şeydə, mən bunu qurban verəcəm. Nurxan, bağışlama, sən qurban verməli olacaq. İşdə, təmir elə, dua elə, işdə. Salam, mələk. Aha, gördünüz, düşdü aşağı. Hə, de görüm.
Bunun nə minusu var, plusu var? Bu nədir? Bir nəfər öləndə 5 itirirəm. Səviyyəsi amma daha asadını qalxır. Nəysə, Rəşad. Səni kolun dibində tapdım, Rəşad. Buna nə verim, buna nə paltar verim? Ox, arxaya daranmış saç. Məncə bu daha Rəşada oxşuyur. Götdük. Nurxanı qurban verəcək, ona görə bir dənəsinin adını Nurxan qoyacaq sonra. Get dua elə, sitayiş elə mənə. Hə, sən kimsən? Sənin adını elə eyni qalır, Valifar. Öldürdüyüm düşmənin adlarını saxlayıram. Sən nə qarşısan? Hə, xəstələnsən 10. Sən oğlanlıqlı, mən söymüyüm. Hə, get taxta doğru. 42. Nə qarmışsınız ya, mən olmadığım müddətcə? Buna bax, buna, buna, buna. Dağıtmışız ki, hə? Aha, burada nə? Ferma, yataq. Gəlin bunu eləyək. Mən hiss edirəm ki, ölən olacaq bizdə. Böyle yataq otaqlarını düzəldək. Ondan sonra da burada bunu eləyərik. Bu nədir belə? Hop! Aha, deyir ki, antisanitariya vəziyyəti sənin kultunu xəstələndirir. Xəstələndirəndə yaxşı şey olmur. Ölsələr və xəstəlik yayılır. Və şimdi bildim. Deməli, bunların mən poxunu da təmizləməliyəm. Ay, nə zor, ay, nə zor. Tam da istədiyim odda, yəni adamların, şeylərin poxlarını təmizləmək xəritədən. Bu nədir? Bu niyə belə parıldayır ulduz kimi? Bunun ətrafında nə var ki belə? Nə tikə bilirəm? Bu yataq dekorasiya. Dekorasiyada nəyimiz var? O, DLC. Aa, DLC bəzəkdir sadəcə bunlar. Bu nədir bu arada bu? Nə zor da buna bax. Ya belə mırtəkə düzəldə bilirəm bunu prosto burada. Düzəldək də bizə nə gedir? Bir dənə də kravat lazımdır düzəltmək. Qoy yatsınlar arada bunlar. Kravata ama, kravata ama. Belə kənara qoyum. Bu qədən bəsdir. Bunu mən tikim. O birisini yəqin o gedir tikmək elə. Yoxsa... Mənə sadəcə maraqlıdır bu. Ətrafdakı əşyalar özləri bitir təzindən. Daşlar bitmirəm, inanmıram. Daşlar inanmıram, bitən o yenə də. Aha, tikirlər. Qışıq. Yəni, nə oldu, geyib yata bilərsiniz. Ha, Amudias burada yaşayır, xanlar burada yaşayır. Burada hələ ki, bilinmir kim yaşayır. Ha, gəldi özü tutdu yerini. Aa, hər əsinə bir dənə ev verməliyəm. Ay. Gel gedək görək doktrin. Gedək zakon qoyaq bunların hamısını. Davay yığışın. Bu nədir? Davay gəmlərindən enerjisini çəkək bir reis, bir kurs. Təzələrdə var axı aramızda. 1, 2, 3, 4. Qəşəy öpürəm sizi. Bu nədir? 3 dənə yeni kurs, 3 dənə yeni güc çıxacaq. Gəlin belə eləyək, bunu eləyək. Elə bil yeni güclər açır da bir növ. Bu nədir? Ha, öpürəm sizin hamınızı. 2 dənə də oradan. Burası bunlar mən gücünü çəkdikcə bunlar ölmür ki. Hə, bu da zakon qoymaqdır. Davay, tac. Qəşək. Yeni doktrin elan elə. Bu nədir? Bu ürəklər zad nədir? Aha. Aha, deyir, qəşən şeylər var, fikir verin, bu nədir, paltar. Aha. Bunlar hamısı müsbət və mənfi tərəfləri var. Burada da nədir bu? Bir dəfə yemək ye ki, ürək qəbi götürə əldə eləyəsən. Ölsən, öz təqribçilərin birini qurban verə bilirsən. Bu da nəsə xəstə ürək verir. Nəsə bunu yeni doktrin elan elə.
Bonfire ritualı. Ne de bu buna? Tonqal ritualı. Tonqalın ətrafında qaç ki öz şeylə inamını artırasan, zor bir şeydir əslində. Di gedin. Yeni ritualımız var. Aha. Bunu tikmək üçün 25 dənə sümük lazımdır. Sümüyü oradan alacağım amma. Ritual. Aha, ritual. Bu ritualdır ama yoxdur ona sümük. Aa, başa düşdüm. Aşağı düşsə inam gedib bir növ ritual eləməliyəm ki qalxsın. Sermonlar başam hər şey qalxır. Düşmənlərin sümükləri, sümüklərini daha sümükləri indi mənə sümük verəcək. Başa düşdüm. Rituallar, sümüklər. Aha, inanmayan varlıqları elə bil ki öldürə bilirəm. Orada bir dənə Nurxan vardı. Çox skeptikdir. Onu öldürmək lazımdır. Sümük yığ, ritual elə. Yaxşı. A, pox təmizdə. 100% şeydir. Nurxanın əl işidir, bax o. Əl işi yox, başqa yerin işidir. Neysə. Qatdox. Gələ bir reistan da kuru quraq. Sümük zad yığaq. Bu nə üçün də var şey? Neyse, bu nə yolları açan məbəd. Sonda bura getməliyik, bax. Oha. Oha. 4 dənə böyük boss öldürməliyəm ki, oradakı zincirlər düşsün. Aha, Darkwood. Bu. Daha sürətli, bax. Qəşək. Getdik. Ha, ikisini də götürə bilirəm. Ay, pardon, ikisini də götürməliyəm. Bu da mənim ikinci gücümdür. Aa, nə zor bir şeydir. Getdik. Digit. Aha, o qara poxun içində düşəndə ölürlər bunlar. Qəşək. Yoxsa sümükləri götürdüm bundan, yoxsa yox. Hamısı resurs deyil, bunları yığmaq lazımdır. Bir dənə sümük götürdüm. Bir düşməndən bir sümük əldə edirəm, yaxşı. Qəşək. Hələ ki sakitçilikdir. Bunun içində nə var ha? Şarkettur. Burada nə var? Aha, burada ki artdılar bunlar. Birinci xırdaları öldürək, yekəni görürəm. Bu belə, bu da belə. Qəşək. Yığ hamısını, yığ. Sol yoxsa sağ? Hə, sağ. Bu nədir? 10% ehtimal var ki, mənə deyən zərbə yox olsun. Daha yaxşı sandıqların spam olunmağına, elə bil yaranmağına faiz artır. Gəlin belə eləyək. Arada bizə dəyən zərbələrin bir növ geri qayıtması yaxşı bir şeydir. Daha doğrusu təsir eləməməsi. Aha. Salam mülük. Söhbətləşməyə gəldiniz. Hə, düzdür. Qırmızı tac. Bu başqasının başındadır bu dəqiqə. Amma necə? Biz eləyə bildiyimizi elədi yaxı. Dayı mənası yoxdur. Şamuranın... biz Şamuranı dəyməməliyik. Narahat eləməməliyik bundan. Qardaşım, bunu həll elə. Əmr edərsən, bacım. Bacı. Hə, təqibçilərini deyir, göndər bunu öldürsünlər. Siz amıqsınız indi. Arada belə... Baş qarışır. Zərbələrini görmürəm bunları. Fikir vermirəm, daha doğrusu qaçırdıram. Gəlin.
Zəhərlənir orada olan şeyin içində. Kırdaları birinci öldürək. Yekəni bilirsən də, yekəni konkret görsən ki, yekə oradadır, bax. Balacalar amma birdən görmür adam. Aha. Bir də bu yarasalardan xoşum gəlmir. Uçur gedir o tərəfə. Qəşək. Nə yığdım, nə yığmadım bilmədim day. Aha, qəşək sandıq. Ver görüm. Mavi ürək nə idi? Ha. Mavi ürək orada ürək artırılmış mənə. Bu nədir? Mağazadan resurs. Burada yeni adam ala bilərəm amma. Bura nədir bəs? Balaca adam işarəsi. Amma burada getsəm 2 dənə followerim artacaq. Ya bura gedək. 100% hörümçək deyən, hə? Yaxşı, bu yemək istəyir yenə bunu. Aa, pulsuz. Pulsuz versən mənə bunu, öpürəm səni. Aa. Digit. Nəysə, öldürdüm onu, mənə pul verdi. Bunları qırıram qəpi. Hələ ələ üstündə cashback də gəldi, fikir verin. Pulsuz aldım, hələ cashback də gəldi, bax. Getdik. Çox mədəniyyətsizcəsinə danışır, pis-pis danışır, xoşuma gəlmir, ona görə tərcümə eləmirəm. Bu nədir? Qulaq aç. Onlar hamısı ölüb. Aman tanrım, necə eləyə bilərdim bunu? Mənim qəlbimdəki qaranlığı görürsən? Əlbəttə, sən mənə qoşulmalısın. Çox sağ ol. Master, əfəndim, rəis. Nəysə, dostlarını öldürüb deyə pis olurdu. Mən də dedim, hə, zorsan, gəl gedək. Bizə qoşul. Aha, ət yığdım ardansa, niyə? Bir dənə də ət götürdüm. Bunun evində nə var, yaxşı? Heçdə, üçün qutardı. Nəysə, belə maraqlı temalar da var. Getdik belə. Bu qılınc nə deməkdir, bilmirəm, elə kakras. Ha, yəqin o budur. Ot. Ot bizə deyəsən dekorasiyalar üçün lazım olur. Hər halda resursdur yəni. Yemək yeyirlər, qoymadım. Bir dənə dəydi ağa. Bunlar daha güclüdür. Bunlar daha güclüdür. Canımı doldurmağa nəsə tapsam amma yaxşı olar. Düzdür, canım elə dəhşət getməyib. Amma baxma da, indən sonra boss gələcək, onunla dalaşmaq var. Oh. Sən kim sanam? Elə bildim başımda sual işarəsi var. Ya həqiqətən var idi mən burası basıb öldürdüm. Nəsə getdik. Ha, yox. Sual işarəsi o deməkdir ki, yəni ehtiyatda ol. Aha, bax gördüm buna görə. Aha, aydın. Bu da belə. Ətrafı bir dənə dağıdım biraz. İndi yuxarı yoxsa aşağı? Aşağıymış. Qəşək. Nə verirsən mənə? Düşmənlərə zəhər vur. Gəl düşmənlərə zəhər qoyaq. Siz çünki bəxt artırmaq söhbəti məncə lazımsızdır hələ ki. Dəhşət belə pis vəziyyətdə deyilik, silahlarımız yaxşıdır. Ondan sonra belə... Haydi, mənə canım getdi deyəsən. Minalardır bunlar. Ya nə? Nəsə getdi, hər nədirsə. Aha, iki dənə şey verir bizə. Ya seçim verir, bu nədir? Bu çoxlu atır. Bu bir dənə partlayış atır. Gəl bunu götürək. Bu nəsə maraqlı gəldi mənə. Dəyişə bilirəm bunu görsəniz. Getdik, bossun yanına. Bossun anasını ağlatmağa. Davay, ver görün mənə inamını. Ya hər nədirsə də içində olan sədaqətli nədir belə. Hop, kart.
Salam Mölök. Deməli çətin döyüş gözləyir bizi. Xəritəni aç, canın yarıya düşəndə hamıya 2 zərbə. Hamıya 2 zərbə çünki onsuz da xəritəni açmaqda məna yoxdur. Aha, canımı batırdım ki hamısını. Diqqətsiz deyilədim deyə hamısı getdi canının. Elbə bir ürəyim yoxmuş kimidir bu dəqiqə. Ah, nə zor şeydə bu. Düz götürmüşəm. Yəni, sən nəcə part atmadın heç nə? Yığ görüm. Yığ görüm bunda. Otları da yığ. Onu da yığ. Ritual eləməliyəm. Neyse, bildim. Aşağı... Ah, bu nədir? Can? Canımı doldurdum. Nə zor şeydə bu. Deməli, nəsə çətin döyüş gözləyir mənə, çünki mənə oyun can döyüldü. Hansı oyun sənə can verirsə, deməli, döyüş var. Qabat. 62 dənə ot. Məncə bəs edir ələk. Getdik belə. Oha. Barbatos. Qəşəy, Barbatos adında bir dənə multik var. Multik yox, anime. Aha. Bu belə eləyəndə deməli, bundan qaçmaq lazımdır. Də belə eləyə bilər bu, yaxşı. Aha. Hələ ki baş aça bilmirəm. Nə qarır, nə edir bu. Ancaq tüpürməyi bacarır hələ ki. Aha, çox gücənəndə də yerdən şeyləri çıxardır. Yaxşı. Yaxşı. Çox gücəndə gördünüz. Ay da dəymədi heç bir. Nə mənası hərəkət edir. Və çox gücəndi gördünüz. Xatırlayaq ki, canın yarıda salanda dəyişəcək döyüş paternini. Döyüş paternini deyəndə nəyi nəzərdə tuturam? Necə özünü aparırsa döyüşdə. Aha. Oy, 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 oy. Qəşək, bir dənə də belə yetib vurduq. Yerdən yenə. Yenə tikanlar, uğraş. Ya, mən niyə zərbədən vurmadım? Hə, çünki o birisi güc işlətmək istəyirdim. Yəni, mən bunun yanında çox duranda deyəsəm başqa şey işlədir. Şu, o da belə. Sümün niyə çıxdı bundan bilmirəm, amma nəyəsə. Davay, getdik. Barbatos, sən oldun mən tərəfdən. Bu nədir? Blueprint. Niyənin hansısa binanın resepti. Bu, follower bədən növüdür elə bil. Resept lazımdır. Yollar. Yolları neynirəm amıq. Yaxş. Getdik. Yol mənasız şey dəsində. Oha, oha, oha. Nə oldu mə? Nə qəşə şeylər verdi mənə. Pul verdi daha çox. So, bir dəfə də buranı keçsə yekə boss-u döyə bilərəm gəlib. Heretiklər dəf edildi, hə? Yaxş. Aha. Salam mələk boss. Öz təqibçilərinin qulluqçusu olmağı səhvini eləmə. Aha. Onlar sənə öz xeyirlərinə istifadə eləmək üçün şeydilər. İnanc resursdur. Qızılı necə xərcləyirsənsə elə. Amma deyir, onların rəqbətini, ya nə sevgisini yenidən qazana bilərsən yaxşı bir əməllə onlara qarşı. Boşum, öz iradənə görə onları qəşətsənəz işlət. Mən sən onların beynini oxumaq gücünü verirəm.
Çinlerini oxuyabilirim iyice. Qəşək. Aha. Yaxşı ki de yoxlayaq görə nə eləyə bilirəm. Gecə vaxt evə gəldik. Resurs. Aclarından ölürlər ki. Aha, yemək düzeltməmişəm bunlara. Bundan düzelt. Poxdan 75% şans var ki adam sırası ölsün. Davay tik. Pişir daha doğrusu. Gəlin yiyin. Ya yatırsız. Acıymışlar ya hiç fikir vermemişim. Neyse ya hoş gelmişsin. Mer Nomer. Sən adın nə qoyuraq? Sən canavarsan, avuxsan ona görə sənin adın Stans qoyuraq. Stans. Deməli. Bu nədir? Bu nədir? Yaxşı. Yaxşıdır. Bas ancaq pluslar, ancaq pluslar. Heç bir ziyanı yoxdur kurda. Sən düş. Get, get dua elə mənə. Məbəd anı ortadakı. Sən kimsən? Ha, öz kultuna çevir məni. Sən adın nə qoyuruq? Sən adın qoyuruq. Javid. Nədir bu? Nədir? Haydi, Jules Grena yox, Javid. Oldun Javid. Bu nədir? Səviyyəsi artırmaq çətindir, okey. Sən get. Resurs yığ. Sən kimsən? Sən adını saxlayırıq onsuz da Barbatos qalırsan sən. Neçə nəfərim var? Arada baxa bilirəm. Hə xanlar, nə olub? Nəsəsən? Fermaçılıqla məşğul olmaq istəyirik deyir. Deyən həmən ortadakı məbədim ara getdi. Bu anı. Həm məbədim ara getdi ortadakı. Amudiyasla Rəşad dost oldu. Çox tema bir şeydir yaxşı. Pulum qutardı. Deməli mən burada bunu da əkməliyəm burada. Bunu arada əkeyim. Gəl bunu burada əkək. Qızıl istəyir, buna bax. Bast. Hamısın bir dəfə tikir, yoxsa tək tək. Nəylə şeytana. Tək tək. Gəlin kömək elin, nə tikməyə, ona bax. Ooo, komanda gəldi tikməyə. Mənə sadəcə maraqlıdır, bunlar özləri əkəcək əkin, sulayacaq bunu. Ya mən əkməliyəm. Mən sulamalıyam. Bu yaxşı olmadı bax. Mən suluyuramsa day nə oldu? Onu da şey elədik. Poxu da təmizləyək. Necə poxu gübrəyə çevirmir bilmirəm. Mənim ortadakı məbədim anayım, başa düşəmirəm. Bu nədir? Beyinlər noxu, hə, beyin noxu. Nurxanın beynini oxuyuruq. Aha. Nurxan konkret problemdir, bax, fikir verin. Nurxanı qurban vermək lazımdır. Ha, pox çıxdı buradan. Yaxşı, gedək. Gedək bir dənə məbəddə şey eləyək. Ritual keçirək. Burada sermon da eləyə bilərik. Sermonu başım bıraq elə, ritual.
Aha, odun lazımdır, odun çatmış. Gidin bir tane odun yığaq. Ama məncə odunu falan önce növbəti, ama növbəti bölüm olacaq mı? Qəşə bir sual. Mən sizlə burada sağollaşıram. İndi bilmirəm, 3-cü bölüm olacaq, olmayacaq. İndi hər halda dediyim kimi özüm üçün oynayacağım. Sadəcə sizdən reaksiya gəlməyini gözləyəcəm hələ ki. Sağ olun, növbəti videolarda görüşənə dək.